Dedilər Kürdəmir bazarında alçağın qiyməti əl yandırır. Biz də eləmədik tənbəllik, vedrə götürüb Eldarla düşdük bağın canına. Bizə də Eldar kömək elədi eləməsinə. Yarısını yedi, yarısını əzdi, yarısını da yerə atdı. Kömək eləməsəydi ondan daha yaxşı idi. Ümumiyyətlə keçən illə baxanda bu il alça azdı. Keçən lap çox idi. Keçən bu bağlarda yalan olmasın azsa 700-800 kiloqram alça çıxartmışdıq. Çox olanda da qiyməti 1-2 manat arasında dəyişir. Yəni ki, çox olanda ucuz olur. Şimdi yükümüzü götürdük. Səhər saat 5-də, səhərin gözü açılmamış, xoruz hələ banlamamış, yol aldıq Kürdəmir bazarına. Heç bazara təzə çatmışdıq. Biraz gözlədik, heç gəlib alçağın heç üzünə baxan olmadı. Nə qiymət soruşan oldu, nə də maraqlanan oldu. Sonradan gəldi 1-2 nəfər. Sonra onlar da dedi ki, biri dedi bahadır, biri dedi hələ dəyməyib, biri dedi kaldı. Şimdi biraz da gözlədik, sonra alçağın yaxşı qiymətə satdıq. Yeri gəlmişkən Kürdəmir rayonunda, Kürdəmir bazarında alçağın qiyməti 10-12 manat arası dəyişir.